Rusiya Ukraynanı dronlarla vurub, zərbələrin şimal istiqamətinə indirildiyi bildirilir. Hücumlarla əlaqədar hava həyəcanı siqnalı verilib. Ümumilikdə hücumda 33 şahid dronundan istifadə edilib ki, onlardan 26-sı Ukraynaya hava hücumundan müdafiə vasitələrinin köməyi ilə zərərsizləşdirilib. Bundan başqa, Ukrayna Rusiyanın daha yüzlərlə canlı qüvvəsi və hərbi texnikasının məhv edildiyini açıqlayıb. Bu arada Kiyevə səfər edən Yaponiyanın Xarici İşlər Naziri Yoshimasa Hayashi Prezident Vladimir Zelenski də daxil olmaqla Ukraynanın yüksək səviyyəli rəsmiləri ilə görüşüb. Hayashi və Zelenski təhlükəsizlik zəmanətləri ilə bağlı müzakirələrə başlamaq və Ukrayna iqtisadiyyatının yenidən qurulması üzrə əməkdaşlıq etmək barədə razılığa gəliblər.